Deyirəm ki, bayaqki söhbətimizin davamı Bəli. Olaraq, bir söz deyim sizə, keçən dəfə İraqibdən işikdən getmişəm qəbirsanlığa. Bir də gözüm sataşdı, görürəm bir baş daşının üstündə yeri yazdırıb ki, biz də gəzirdik sizin kimi, siz də gələcəksiniz bizim kimi. Qəşəng. Dedim işə bax, ölüb, amma hələ bizə söz atır. Qəşəng, çox güzəl. Siz deyir, nə? Siz deyir, qardaş, o nədir ki, mən... Danış. Yox, elə deyək. Mən yadıma elə söhbət sarsan ki, mən danışan dozun olur, özüm danışan. Maraqlı olur, danış. Deməli, bu Bibi Hebə tərəfdə mənim bir dostum yaşıyor, o vaxtdan danışıram. Bunun yazıb babası, bax, qoca kişiydi. Dostumun babası. Hə, deyir, daha nə olar, mən apar, dənizə quma bastır, bala. Deyir, deyir ki, bax, sutura yıxdır, hə, narahat olmaz. Deyir, mən sakakçıda apar, bax. O, deyir, vaxtım var, mənim qardaşımın aparmağa. Elə olur ki, rəhmətə getdi, yası doldu, yəni belə. Bir getmişik bir yerdə bu qəbir sexi var, o qəbir daşlarını düzəldilər, ustalar. Ustaların yanına deyir ki, şey, qardaş, qalanamda söhbət edir, danışırlar, zakaz verirlər ki, yəni biz rəhmətliyin arzusu oldu, yəni çox dənizi sevən adam idi. İstəyir panorama, pəncərə, elə qoysam, 3D. Yəni belə dənizə tərəf baxa, bir heybətdə yuxarıda bastıracaq. Yəni belə deyir, sən bunu vaxtında aparaydın, o 3D nəfəri var, Allahın dərgahındadır. Hətta bir qəbir gördüm, siz deyirsiniz, o yazılıqda. Valla bir dənə qız dayanmışdı, bax, belə qəbirdaşı. Hələ ustalar işləyir üstündə, zülüm çəkirlər üstündə. Belə burdan geyinib, bax, belə dayanıbdı qız. Saçlarını da belə elib, buruq-buruq. Ki, bu nədir? Yəni, deməkdir ki, mən burada da xoşbəxtəm. Yəni, bu, əslində, bunu 5 dənə parda işləyən padruqaları yığışıb bunu düzəltdiriblər. Yəni, normal adam elə bu qəbri düzəltməz, qardaş, sağ qurban olur. Altından da elə bir dənə o qalıb ki, yazar ki, mən like edeyim, qurban olum. Yəni, bu nədir? Yəni, indi bu... Dostuma da sözüm, deyirəm, qardaş, sənə qurban olum, bu nə sən 3D qoydun üzü o tərəfə. Yəni, bu təsəvvür... Bu sağlığında sən bu yazıq dəniz istəyirdi. Yəni, o biri, indi ölülər var, 50 il bundan qabaq öləndi, rəhmətə gedənlər. Onlar da gələcək bu rəhmətliyin yanına ki, ay, muxtar, ki, qoy, bizim marbatda baxsın, bizim baxda 3D yoxdur, dənizə həsrət et. Şey yox, dedir bu. Mavim gecələri, izahdır, Bu, Allahın dərgahındadır, bərzəx dünyasındadır. Dua elə, Allah rəhmət eləsin, afər dəfn elə. Tribi pəncərədən, səhət təzindən durur, şeyli. Bir dənə qafı dənizdən, spilnik atar ki, qəbirdən bağlaq tutar, pəncərədən. Ay, nə olur, qardaş, dənizə qarma sallırsa. Vaxtında aparmaq lazımdır. Sənə kişi deyirdi, mən apar quma bastı, deyirsən, bastıracaq. İndi də gəlib o sexə yalvarırsan ki, bunu tribdə düzət. Yəni, Moskvada qalanlardandır, çoxdan qalırlar. Elə olub ki, anası dünyasını deyişir, mən də ki, xayiş edir ki, bir dənə yer zada həll edəm, bu, xırdalanda. Götdüm, əllədim, deyir ki, bəs həll eləmişim qardaşım, narahatma məcqəsində deyir. Harada mənzərəsi zada yaxşıdır, deyirəm, bələ, normal yolun qırağındadır, belə həcə. Şey, qazı suyu zadı var, mənə deyir, telefonda, deyirəm, qazı suyu neysə, qəbir sanmıdır. Deyirəm, normal isə, normal deyirəm, hədə həcə, narahat olmadır, İman zəifindən də ilərə gələ bilir, xurafatdan da ilərə gələ bilir. Nədir bu, 3D qəbiri? O vaxtı Yegibdə var idi. Həbələ fikirəsən orada, qazı suyu var. Yegibdə var idi, yerin altında pişirək, mağar düzəldirdilər, su qoydular, çürək qoydular, o insanlara bastırmırdılar da, sadəcə ağa belə mumyalayıb qoyurdular. Sən elə eləyəsən. Mən elə qalacaq. Mən yox, deyir, mən deyin deməmsizdir, Leylin ölüb. Mən, valla görsən, haqqı deyirəm də, valla haqqı deyirəm. Bunu yetimə apar istədiyi vaxtı nə olar, o daha savabdır. Bir söz deyim sizə, bizdə belə bir hələ də qalıb da adətənənə, mənim anam Bakılı qızıdır, onlar qəbir üstünə gedəndə hələ də, bilməm, indi digər rayonlar da bəkəm qoyur, şəkərpasıdır, paxlavasıdır, yumurtasıdır, səmənisidir. Hə, Noruz bayramında aparıb indi də qoyuruq. Məsəl üçün, ya konfeti deyil. Qoymağınla götürməkləri bir olur. Onunla bağlı. Mən o haqda danışmışdım. Danışmışdı, fəqat. Yəni, onu qonşuda yetimək, yesirək, kasıba, ehtiyac olana vermək lazımdır. Əlbəttə ki, təbii. İtin ağzında səməni gəlir. Başa üstəm, bu ne elisən? Bir də, amma atam gəlin tərəfində. İt fındıq yeri. Cənub zonasında. Mən burada onu verib qoy, lütfətlə özümüz yəyək. Çox qəribədir. Cənub zonasında o vaxt atam gəl söhbət eləyərdi. Rayona gələndə qəbir üstünə, hamısı uşaqları, əmirlər, hamısı yığlardı, yaşlı adamın qəbir üstünə gəlmək. Orada samavar gətirərdi, ya çay dəmlərdi, otlardı, orada içərdilər, yasını oxuyardılar, çıxıb gələrdilər. Bilməm, bu adət... Yasını oxuyardılar, çay da içərdilər orada elə, çıxıb gələrdilər.
Sen gecikmişsin. Ben ne deyirəm, Allah səmrə verəndə. Qoy kişi mənzərəyə baxsın hələ. Yenə, yox, yenə bizdə yaxşıdır. Ruslarda deyir, Andrey, yayıma qubesimə bırasan. Zatim yapıyor. O, vodka var, özüm öyle. Paminkalar da, paminkalar. Hə, Ruslarda çox da şəkil olmur deyənə. Bizdə elə yerləri var ki, görsən, Rumkada zadda dayanıb belə. Araqla, günah yani, hərən öz fikri var. Sənin dediyin o şəklin yanında ki, yəni biz ümumiyyətlə sosial şəbəkədə də bir ara yayılmışdı. Qəbir daşın üstündə buradan qızın... Lasini, hə, Lasini də şanlar. Buna yazıq. Sabahlar, var, gələnlər, gedənlər. Elə, görsən, deməli, mən... Görmüşəm. Mən də gördüyüm başqasıyla. Molla gəlsin, buna nə desin? Buna nə tər? Oxusun. Hədə düz gəlsin, molla nə desin buna? Baxsın, desin. Mollanın özü alın təkərək. Alınmı da, hədə o da. Beş arasındadır ki, bunun yəqin olan şəkli o. Yox, yaxamız ona yaxşısı buymuş hələ də. Obuslar baxışam bərbadıymış. Ortalığa çıxan şəkli. Molla baxır, nə olsun, mollanın özü həyəcan kesildi, nə?